Amerika'da, Kaliforniya, Los Angeles'ta necə silah alabilirsiniz? Yani şartları nədir? Bu barədə məlumat vermək istəyirəm. İlk öncə deyim ki, Kaliforniya ştatında silah almaq qanuni var, amma mən olduğum yerdə, LA'da üstündə silah gəzdirə bilməzsən. İlk öncə deyim ki, silah gəzdirmək üçün permit almaq lazımdır. Hansı ki bu permit hər 5 illik verilir və 5 ildən bir yenidən imtihan vermək lazımdır. İmtihanlar çox sadədir. Hansı ki yəni simple suallar, yəni sadə suallardan bir ikisini deyim. Silahı hara ata bilərsən, daşa, qayaya, suya, nə bilim, yanında adam varsa silahın lüləsini hara tutmalısan, silahın çaxmağına haçan toxuna bilərsən və ya neçə yaşında silah ala bilərsən, silahı evdə saxlamaq qanunidirmi, yəni harada saxlamalısan, maşında gəzdirə bilərsənmi? Bu kimi sadə suallardır və bir neçə bu qaydalardan sizə bir neçə əsaslarını izah edəcəm. Və bu suallardan 20-30 sualdır, 24-ünə düz cavab verən, 23-ünə düz cavab verən imtahandan keçir. Mən 24-ünə düz cavab verdim və keçdim. Heç hazırlaşmamışdım. Permit alandan sonra, yəni odlu silah alma icazəsini alandan sonra bunu elə həmin gün verirlər. Yerində $25 xərci var. Yəni $10 imtahana, $15 da permitə icazəsi var, xərci. Və bunu alandan sonra siz artıq silah gəzdirmə Amerikada, yəni Kaliforniyada silah gəzdirmə icazəsi almış olursunuz. Bundan sonra siz silah seçirsiniz. Artıq sizin icazəniz olandan sonra silahı Los Angeles'ın ya da Kaliforniya harasından istəsiniz ala bilərsiniz və haçan istəsiniz ala bilərsiniz. Ayda hər 10 gündən bir dəfə silah ala bilərsiniz Kaliforniya qayda qanununa görə və bir dəfəyə, məsəl üçün, bir dənə tapanca 10 dənə Winchester avtomatiya nəsə ala bilərsiniz. Yəni bir tapanca şansı var, 10 dənə Winchester şansı var. Bəzi yerlərdə, bəzi kantlərdə 2 tapancada da icazə verilir. Və bundan sonra hələ həmin günü mən silaha başvurdum. Artıq silah, ən axırıncı silahı aldım mağazada. Çünki bu COVID-dən sonra ümumiyyətlə zavodlar da dayanıb. Həm də ki, çox insan silah alır və çox sayılı şəkildə silah gəlir. Mən Los Angeles və ətrafı yerlərə baxdım və xoşuma gələn bir dənə silah var idi. Onu da gecikdiyim üçün qara rəngi olmadı və göy rəngini ala bildim. Hal-hazırda bagajdadır. Və bunu alanda siz başvurursunuz. Yəni ki, silah almaq üçün başvurursunuz. Silah almaq üçün başvuranda sizdən 10 gün vaxt istəyirlər ki, sizin background-unu, yəni kriminal tarixçənizi yoxlasınlar. Və sizin əgər hər hansı bir kriminal tarixçəniz varsa, sizə icazə verməyəcəklər ki, tapanca alasınız və ya hər hansı bir silah alasınız. Və məndə yoxladılar. Birinci dəfə idi ki, silah alırdım. Belə bir qutuda sənədləşdirməsi falan hər bir şey buradadır. Yəni sənədləri var və ilk dəfədir ki açıram açığı, bu indicə gəlib çatmışam və sizə də çəkirəm. Belə bir tapancadır, düzdür, biraz fancy-dir, yəni bu oyuncağa oxşuyur, amma təbii ki real tapancadır. Düzdür, həqiqətən oyuncağa oxşadıram mən. 2 dənə magazini var. Silahın qiyməti, mənim silahımın qiyməti 400, hardasa $30 gəldi bütün xərclərlə. Background-da $47 pul alırlar və silahın öz qiymətini də üstünə gəlirlər. 400, hardasa təxminən $450 deyək xərci var. Bir $30 bu güllələrə verdim. Hansı ki, səhv edəmirəmsə 500 dənə güllə var idi burada. Hə, bu silah 22 kalibrdir. Güllələr buradadır. 22 kalibr güllələrdir. Belə, bir də ki, ümumiyyətlə, Kaliforniyanın lisenziyası, hansı ki, içəridədir lisenziyam, yadımdan çıxıb götürməmişəm üstündə. Kaliforniyanın lisenziyası Amerikanın bütün ştatlarını... Bunun üstünə adımı silmişəm, amma firearm sertifikat belə bir sertifikatdır. Və burada ad, soyad, doğum tarixi və imza olur. Bir də expiration, yəni son istifadə tarixi olur və verənin adı, soyadı olur. Yəni belə bir sertifikatdır. Bu da $10 imtahana, $15 da sertifikatı almaq üçün verilir. $25 almaq olur və bundan sonra istədiyiniz silahı ala bilərsiniz. Ştatların lisenziyası hər yerdə keçmir. Kaliforniyanınki ən güclü lisenziyadır ki, Amerikanın bütün hər yerində keçir və gəzdirə bilərsən. Bir də ki, maşının içində silah gəzdirmək olmaz. Bagajda gəzdirməlisən. Düzdür, SUV-lərdə, hansı ki, böyük maşınlarda içində də gəzdirmək olar. Örtülü yerdə maqazin və silah ayrı-ayrı yerlərdə olmaq şərti ilə. Çünki maqazinlə silahı üstündə qoşulu vəziyyətdə gəzdirmək qəti şəkildə olmaz. Los Angeles-da üstündə silah gəzdirmək olmaz. Əgər harasa gedirsənsə maşın bagajında ya da ki evdə safe yerdə, yəni ki təhlükəsiz yerdə qoya bilərsiniz. Silahı əslində qanunla belə bir lock var, hansı ki bu kilidlə qoymalısınız ki kimsə sizdən icazəsiz silahı atmasın. Və digər qanunlar var. Ümumiyyətlə, sualları bir PDF eləyib link qoyacam. Baxa bilərsiniz oradan. Los Angeles-da yaşayanlar oradan imtahan verib keçə bilərlər. Silah ala bilərlər.
Bu kadar. Videonu izlediğiniz için teşekkürler. Çok sağ olun. Gülleler doldurup saklıyorduk ama gülleler ayrı saklanır. Heç vaxt içinde saf olmaz. Bunlar hamısı 22 kalibr gülleri. Yani bu böyüklüğü çok böyük değil. Dışkurt dalıyandan vuruyor.